Salam, xoş gördük Yeni TV-nin dəyərli izləyiciləri. Günün sayca ilk canlı yayımını təqdim edirik. Əlbəttə, bölgənin gələcəyi davamlı və dayanıqlı sülhdən keçir, amma bunun üçün əslində kifayət qədər imkanlar var. 44 günlük 2-ci Qarabağ savaşından sonra yaranmış yeni reallıqlar bunu təmin edə bilər, amma bəzi məsələlər və xüsusilə Ermənistan tərəfindən atılan adımları bura qeyd edə bilərik. Çünki onların hələ də sülhlə bağlı, gələcəklə bağlı aydın təsəvvürlərin olmadığı söylənilən açıqlamalardan aydın görünməkdədir. Mövzunun müzakirəsini politoloq Murad Sadəddinovla davam etdirəcəyik. Murad bəy, xoş gördük. Xoş gününüz olsun. Murad bəy, qeyd etdiyim kimi, Ermənistan tərəfindən əslində bu reallıq var, yeni reallıqlar var və bu bölgə üçün həqiqətən gələcək üçün, davamlı sülh üçün, dayanıqlı sülh üçün mümkün şərait var. Amma biz Ermənistan tərəfindən hələlik konkret adımların atıldığını görmürük. Bunun səbəbləri nələrdir? Onlar nəyə ümid edirlər? Bax, bu vaxtı uzatma prosesi ilə. Təbii ki, tezi var. Bu məsələyi şərh edərkən, mən birinci növbədə deyərdim ki, ümumiyyətlə, özüm də daimi olaraq izləyirəm və belə bir nəticəyə gəlmişəm ki, Ermənistan siyasətində məntiq axtarmaq mənasızdır. Ona görə ki, bu dövlətin uzun müddət Cənubi Qafqazda yerləşdiyi bu xalqın yerləşdiyi ərazidə sonra dövlətə çevrilmiş Ermənistanın ümumiyyətlə siyasətində apardığı Cənubi Qafqazda apardığı siyasətdə məntiq yox idi. Belə baxanda balaca bir ölkə, ətrafda olan böyük dövlətlərə, indi Azərbaycan olardan qat-qat böyüdür, iqtisadi cəhətlə də güclüdür, bunu qoyaq bir kənara, Türkiyə kimi nəhəng bir dövlətə daim olaraq ərazi iddiaları ortalığa qoymaq, Türkiyədən hansısa bir olmayan bir genotidlə bağlı tələbləri qəbul eləmək tələblərini ortalığa qoymaq və nəticə etibarilə sonra Türkiyədən təzminat almaq və s. Bunlar hamısı heç bir məntiqə, siyasətə, siz dediyiniz o sülhə, öz xalqı üçün firavan gələcəyi düşünməyə məntiqlə uyğunlaşmır. Doğru. Və sual yaranır, nə üçün, niyə? Və tarixinə baxanda biz görürük ki, məhz bu xalqı bura regiona yerləşdiriblə vaxtilə Türkiyə qarşı bir bufer ölkə kimi, yadınızdasa biz tarixə baxsaq, bunu Çar Rusiyası da dəstəkləyirdi, Fransa da, İngiltərə də o vaxtı, ABŞ da dəstəkləyirdi. Türkiyənin Osman İmperiyası bunları çox qorxutmuşdu. Və bu xalqı həmən o bufer kimi saxlayıb, orada daim olaraq Türkiyəyə, sonradan da Azərbaycana təzyiq kimi istifadə olunurdu. Hətta mən sizə deyim, Sovet hökuməti vaxtı, Stalin dövrdə kifayət qədər bunlardan istifadə olunub. Bir nümunəni gətirmək, mən xoşlayıram bu nümunəni gətirməyə. Bilirsiniz ki, o Yerevanın paytaxtında bir genotidlə bağlı böyük bir bunların memorialı var. Amma onun necə yaranmağı, tarixçəsini bizim tamaşaçılar bilmir. Bu, 1968-ci ildə yaranıb, Sovet dövründə. Siz necə düşünürsünüz? Komunist hökumətində, Sovet dövründə, harada ki, internasionallıqdan danışırdılar, millətlər arasına qarşı, məsəl üçün, türkçiliyə qarşı pan-türkizm deyib insanları həbs edib Sibirə göndərdi və s. Politbüro qərarı ilə belə bir qərar qəbul olunur ki, belə bir panteon yaradılsın orada. Bu nə üçündür? Bu, Sovet İttifaqı da ermənilərin içində bu təbliğat aparıldı Türkiyə qarşı. Nə üçün? Ona görə Türkiyə yeganə NATO-nun ölkəsidir, Sovet İttifaqı ilə sərhəti var idi. Onun ərazisində nüvə silahları var idi və bugünkü günə də var. Onun ərazisində NATO o vaxtı kəşfiyyat təyyarələrini Sovet üstünə qaldırırdı. Yəni, Sovet komunist ideologiyası da ermənilərdən Türkiyə qarşı istifadə edirdi. İndi fikir verin, bu uzun müddət ərzində neçə nəsil keçib? Neçə nəsil bunlara yer ediblər ki, türklər sizin düşmanlarınızdır və s. və s. Ermənilər özləri deyirlər ki, biz anadan olandan sonra birinci bizi valideynlərim deyirdi ki, türklər sizin düşmanınızdır və s. Bunlar beləncinə böyüyüblər. Və bugünləri siz verilişinizin əvvəlində çıxış edin, deyirsiniz ki, yeni reallıq. Yeni reallıq baş verib, bunlar anlaya bilmirlər. Bəs bu nədir? Bizim öyrətdiklərimiz nədir? Və bu reallıq nədir? Sizin verilişiniz... Özləri üçün hələ bir aydınlaşdıra bilmirlər. Yəni. Bəli, bu təbliğat yer edilib bulan beynlərinə. Mən həmişə deyirdim ki, bu yeni reallığı qəbul eləmək üçün bunlara vaxt lazım olacaq. Bu birinci növbədə, ikinci, onların vəzifədə olan vəzifəli şəxslərin bir çoxları o daşnaq düşüncəsi ilə, Türkiyə, Azərbaycana nifrət düşüncəsi ilə yaşayan insanlar yavaş-yavaş vəzifələrdən getməlidirlər. Və bu proses də gedir. Baxın, görün, onların bir ambusmanı var idi. Armen Tatoyan. Bəli.
O ne kadar nifrət, ne kadar ayrı seçkili, milli ayrı seçkili tohumları səpən bir şəxs idi. Və çox güman ki, təzyiqlər nəticəsində Ermənistan rəhbərliyi onu uzaqlaşdırdı. Bu yaxınlarda Ermənistanın prezidentinin istifasından danışılır. Mən ona fake saxta prezident deyidim, onu da izah eləyəcəm nə üçün. O da o daşınaq düşüncəli bir insan idi. Onu nəzərə almaq lazımdır ki, onu prezident kim gətirmişdi? Həmən o Sarkisyan gətirmiş, Serjik Sarkisyan gətirmişdi. Oğulların kadr idi. Sadəcə olan bir dilsiz bir adam idi. O siyasəti keçirdə bilmirdi. Amma baxın görün, vaxtilə Paşinyana qarşı yadınızda da o hərbiçilər bir məktub imzalamışdılar. O zaman oğulların tərəfində olmuşdu. Paşinyanı devirmək istəyirdi. Və həmən o Serjik Sarkisyan Kaçeryan qrupuna xidmət eləyirdi. O da büyünlərə artıq istifa verdi, getdi. Fake prezident nə üçün deyirəm? Büyün çox danışılır ki, onun balaca bir ada dövləti var, onun vətəndaşlığı tapılıb. Amma mən sizə deyim ki, bu birinci hal deyil. Haradasa bir il bundan əvvəl mən bunu televiziyada işıqlandırmışdım. Mən demişdim ki, necə bunların dövlətləri saxtadır, elə prezidentləri də onun kimi saxtadır. Nə üçün? O zaman Ermənistanın yüzə yaxan vəkilləri rəsmi şəkildə müraciət eləmişlər Ermənistan prokurorluğuna ki, Sarkisyan prezidentliyə seçilərkən, bilirsiniz, orada prezident seçilmək üçün 10 il gərək Ermənistan vətəndaşı olasan. O da vaxtilə Böyük Britaniya vətəndaşlığını qabul eləmişdi. Və orada o vətəndaşlıqla bağlı 5 illi dövri orada bir qayda var, onu pozmuşdu. Və onu vəkillər araşdırıb çıxartmışdılar. Yəni, bu qeyri-qanunu seçilmişdi, artıq o vaxt da məlum idi, amma onu onda öt bastır elədilər. İndi başqası çıxıb. Yəni, bu alan prezidentlər saxtadır. O deməkdir ki, o prezidentləri imzaladığı günə qədər olan bütün sənədlər saxtadır. O cümlədən Paşinyanın özünün də başnazı təsdiq olunmadı. Bu qədər. Murad ağam, elə Paşinyandan söhbət düşmüşkən, son müsahibəsində də belə maraqlı fikirlər səsləndirdi. Aslında təzadlı fikirlər səsləndirdi. Gah sülhdən danışdı, gah müəyyən şərtlərdən danışdı. Bununla bağlı fikirləriniz maraqlı olardı. Yəni, nə üçün bu kimi adımlar atılır? Yəni, prosesi uzatmağa əslində siz daşnaqlardan nümunə gətiririz. Elə görünən budur ki, özlərinin, deyək ki, hakim komandanın özündə də bu meyillər hiss olunmaqdadır. Əlbəttə ki, onların özündə də var. Amma bu günləri siz deyirsiniz ki, Paşinyan onun çıxışları, hətta müəyyən müsbət siqnallar da bizim tərəfə verir, Türkiyə tərəfə verir. O demək deyil ki, Paşinyan ürəyində bunu istəyirdi, uzun müddət idi və buna gəlirdi. Xeyr, bu yenə də qayıdıram ki, siz dediyimiz o Azərbaycanın yaratdığı yeni reallıqdan irəli gəlir. Baxın, görün, o həmən Paşinyan idi də, Şuşada rəqs, içkili vəziyyətdə rəqs eləyib, bəyanat verək ki, Qarabağ Ermənistanındır və yaxud onun müdafiə naziri idi, bugün həbsdədir. Amerikada bəyanat vermişdi ki, bizim tanklar Bakıya gələcək, biz yeni torpaqlar alacaq. Bu, həmən Paşinyanın siyasəti idi. Amma Azərbaycanın gücü ilə, zərbəsi ilə rastlaşandan sonra bu belə bəyanatlar verir. Haradan irəli gəlir? Əslində, yeni reallığı ilk qəbul edən və görən Paşinyan. Dilinə gətirən. Dilinə gətirən. Artıq dilinə gətirir. Bu da nədən ibarətdir? Mən hər zaman deyirdim ki, Ermənistan Azərbaycandan fərqli olaraq müstəqil dövlət deyil. Yəni, Azərbaycan bugünləri özünün iqtisadi müstəqilliyini təmin eləyib, hərbi cəhətini təmin eləyib və siyasi müstəqilliyin də həmən o iqtisadi müstəqilliyi imkan verir həyata keçirtməyə. Biz bunu eləyə bilirik, öz sözümüzü deyirik, lazım olanda, baxmayaraq ki, qarşımızda hansı fövqəli dövlətdir. Amma Ermənistan fərqlidir. O Ermənistan istər dövləti, istər onun siyasi elitası, rəhbər şəxslər kifayət qədər xaricdən asılıdırlar. Həm dövlətlərdən, həm o dövlətlərin tərkibində daxilində olan diasporalardan, işte Rusiyadan, Fransadan və müharibə bitəndən sonra onlar çox müraciət elədilər. Fikir verin, Fransa müraciət elədi, Avropa Birliyinə, Rusiya, ABŞ-a və s. Ondan dəstək istəyirdilər. Hətta olan xarici işlər naziri, həmən o istefa vermiş prezidentlər nə qədər səfərləri elədi Ərəb ölkələrində, dəstək axtarırdı Azərbaycana qarşı yenə də həmən o siyasətini aparmaq. Amma o dövlətlər də gördülər ki, artıq Ermənistan bir farpost kimi Türkiyənin qarşısında onların köhnə siyasəti üçün və ehtiyac yoxdur bu Ermənistana. Türkiyə o qədər güclənib və onun qarşısında almağa Ermənistan elə bir maraqlı bir layihə deyil. Bundan imtina eləyiblər. Ona görə də o dəstək ona yoxdur. Və o məcburiyyət qarşısında qalıb bu günləri bizim irəli sürdüyümüz şərtlərimizi qabul eləyir.
həm bizim, həm Türkiyənin. Baxın, görün, Ermənistanın əsas müttəfiqi Rusiyadır. Rusiya dedi ki, get qədər sərhədləri aç Türkiyə ilə başda əməkdaşlığa. Lavrovun dilindən biz eşitdik. İran idi müəyyən dərəcədə müsbət təsir göstərdi. İran da bu günlər görürsünüz Azərbaycanı təbrik edir. Azərbaycandan layihələr həyata keçirdi. O cümlədən İranın naziri Füzuli hava limanını eniş elədi. Zəngəzur koridoruna tanış oldu. Bunlar hamısı göstərəcədir və Ermənistan kim daha? Onlarsız onların yani, təsir olmadı. Digər dövlətlər, regional dövlətlər qəbul eləyirsə yeni reallıqları onlar mütləq. Bəli, o da məcburiyyət qarşısında qalıb Azərbaycanın irəli sürdüyü o. Fikir verin, biz 3 məsələ irəli sürmüşdük müharibə bitəndən sonra. Sülh müqaviləsi, sərhədlərin müəyyən olunması və kommunikasiyanın açılması. İndi Paşinyan bülbül kimi həmən o 3 məsələni oxuyur. Bir fikir verirsiniz? Bəli. Birinci məsələ. İkinci məsələ, Türkiyə ilə Ermənistanın münasibətlərinin bərpa olunması. Bu da bizim üçün çox vacibdir. Mən bunu izah eləyəcəm. Nə üçün? Bu sərhədlər açılsa, bu diplomatik münasibətlər bərpa olunsa, Türkiyənin siyasi, iqtisadi təsiri Ermənistanın üstündə kifayət qədər artacaq. Və bu bizim üçün həmən o daşnaq meyilli şəxslərin, daşnaq meyilli fikirlərin Ermənistan siyasətindən uzaqlaşdırılması üçün çox böyük zəmin və əsas yaradacaq. Bu da çox vacibdir. Yəni proseslərə baxarkən biz görürük ki, biz üçün müsbət istiqamətdə gedir. Bəli, amma bir mənalı demək olmaz ki, Paşinyan bu gün dedi biz buna inanaq, yox, yox. Bunlar hamısı bizim məhz o gücümüzün, təsirimizin, təzyiqimizin nəticəsində əldə olunan bir məsələdir. Ona görə biz o siyasətimizi davam eləməliyik. Necə deyirlər? Sülhü bir tərəfdən sülhü təklif edir, amma o bir tərəfdən o yumruğu ona göstərir ki, baxa, o yan bu yanı yoxdur, o yumruq öz yerində. Geri telekanallara son müsahibədə ölkə başçısı da kifayət qədər ciddi xəbərdarlıqdır əslində. Bəli, bir vaxt verilməklə. Ona görə ki, bizim dövlət başçımız kifayət qədər bizdən qat-qat məlumatlı adamdır və uzun illərdir danışıqlarda iştirak edib, onların xəsiyyətlərini, onların siyasətlərini çox gözəl başa düşür. Bilir ki, onlar o gücü görməsələr, başqa cür nə, o düzgün istiqamətdə onları yönətmək çətin olacaq. Burada mən bir məsələyə mən diqqət çəkmək istəyirəm. Xüsusilə Qazaxıstan məsələlərindən sonra bir də artıq Rusiya-Ukrayna, Qərb maraqlarını belə deyək ki, toqquşmalı məsələlərdən sonra Paşinyan açıqlamalarında müəyyən deyək ki, necə deyərlər, bu məsələləri uzatmağa cəhdlər hiss olunurdu, yəni açıqlamalarında. Amma məhz ölkə başçısının son müsahibəsində söylədiyi məqamlardan sonra bir qədər daha yumşaq mövqe sərgiləməyə cəhdlər var. Bu nədən qaynaqlanır sizin düşüncənizdə və verilmiş cavabdan sonra gəlinmiş mövqe? Bax, bilirsiniz, yenə də qayıdırıq əvvəlki mən o Ermənistanın siyasətini konseptual baxımda izah eləyəndə dedim ki, bu aslıdır başqa dövlətlərdən, onların mövqelərindən. Qazaxıstanla bağlı formal olaraq Ermənistan ODKB-də rəhbərlik eləyirdi. Və ODKB-də rəhbərlik eləyərkən lazım olan anda ODKB-nin əsas fiquru olan Rusiya üçün Paşinyanı ortalığa çıxartmaq lazım idi və güya ki, bu qərarı Paşinyan verib. Paşinyan da yəqin ki, bundan şirnikləndirilib, hiss olunub ki, bunu hansısa bir masa arxasına dəvət eləyiblər. Fikirləşib ki, hə, mən də ODKB-nin imkanlarından bəlkə də yararlana bilərəm, hansısa formada Azərbaycana təzyiq eləyərəm, xüsusi də olaraq o sərhədlərin müəyyən olunması ilə bağlı. Və o cəhdi elədi. Amma nəticə etibarilə Azərbaycan tərəfindən həmən o əvvəlki təpkini gördü və başa düşdü ki, yox, artıq Azərbaycan üçün bu da bir faktordur, bu da gücdür. Və o cümlədən Rusiyanın, ODKB-nin də mövqeyini gördü ki, ODKB yenə də qarışmadı bu məsələyə. Bir məqamda toxunum ki, qardaş Türkiyəmizin mövqeyinə, baxmayaraq ki, bu baş verən balaca bir sərhəddə olan hadisə o qədər də təsir eləmədi, amma Türkiyənin Müdafiə Naziri Hulusi Akar'ın hər zaman olduğu kimi yenə də bəyanatı oldu ki, biz Azərbaycanın yanındayıq, özdə bu hələ belə sözlər deyil, ordumuzla Azərbaycanın yanındayıq. Bu mesaj Paşinyana deyildi. Bu mesaj həmən o qüvvəli, böyük dövlət, fövqal dövlətlərə idi ki, bəlkəm Paşinyan fikirləşirdi ki, onların imkanlarından istifadə edeyim yenə də. Yəni, bunlar hamısı bir daha o Paşinyanın kəşfiyyatı bitəndən sonra gördü ki, yenə də çıxış yolları yoxdur. Azərbaycanın irəli sürdüyü məsələlər, bunlar hamısı biçilib hesablanan bir məsələlərdir. Yəni, Azərbaycan bu torpaqlarının azad olunmasına başlayanda hamısını ölçüb biçmişdir. Bütün o böyük dövlətlərin reaksiyasını,
ve Azerbaycan onun karşısında hansı adımlar atacak? Ona göre bu günleri onların hareketler diyecek ki bəli. Gidebilecekler. Ona göre bu günleri yine de bizim siyasetimiz Cənubi Qafqazda həyata keçirilir. Bizim sözümüz yekdi ve Ermənistan için ben defalarla bunu demişim ama Rus dilli televizyalarda çok deyirəm ki onlar eşitsinler. Başa düşsünler. Siz ne kadar bizim irəli sürdüğümüz o sülh proqramlarına ne kadar tez koşulsanız o kadar sizin xalqınız için yaxşıdır. Bir nümunə gətirim de. Müharibə bitib artık bir il yarımdır. Azərbaycan ha vaxt deyib kommunikasiyalar açıq. Ermənistan hələ o kommunikasiyalarla bağlı hər hansı bir ciddi addım atmayıb da. Ama ben bakmışam dünyada dəmir yolu daşınma tarifleri var. En baha tariflər Mongolistandadır, onlar uzaqda da dənizdir. İkinci yeri Ermənistan tutur. Bax, bir ildir onlar öz kommunikasiyaları açmamaqla öz iqtisadiyyatlarına ne boyda zərbə vururlar da. Azərbaycan için ne olsun? Azərbaycan bütün kommunikasiyaları var. Türkiye'nin bizim Bakı, Tbilisi, Ceyhanımız da var vs. Uzatdıqca bu zərbə sizə deyir. Yani o sülh prosesine ne kadar tez koşulsanız, o Ermənistan için yaxşıdır. Sərhədlərin açılması, kommunikasiya açılması Ermənistan için birinci növbədə müsbət nəticə verəcək. Ona göre ki, siz özünüzü öz siyasetinizden blokada salmışsınız. Madem, bu məsələdə maraqlıdır. Sanki Paşinyan da o cəmiyyəti müəyyən mənada gələcək prosesleri hazırlayır. Bu məqamı sezmişsin. Elbette ki, yine de kaydırıq ki, ona 200 ile yaxın idi bu nesilden nesile bunları təbliğat aparırdılar Türklere, Azerbaycanlılara karşı. Ve bu günleri şimdi o insanları başa salmalıdır ki, bizim başka çıkışımız yoktu, Türklerle biz dostluq eləmək vs. Ama Ermənistan cəmiyyətinin içinde, ben demezdim ki, hamısı o düşünceli adamlardır. Ermənistan cəmiyyətinin içinde kifayet kadar ağıllı insanlar var ve onu neyle esaslandıracağım? Biz bilirik ki, bu günleri Türkiye'de, Türkiye vətəndaşlarından söhbət gelmir. Türkiye'de qeyri vətəndaş 100 minə yaxın erməni əsirli insanlar yaşayır, çalışır, pul kazanır və ailəsini də göndərir. Onlar başa düşürlər ki, bu genosid, bu düşmançılıq, hamısı boş-boş siyasətdir, bu lazımsız şeylərdir. Türkiye normal ülkədə qonşumuzdur, biz bundan yararlana bilər. Bu ağıllı ermənilərdir. Gedib çoxdandan Türkiye ilə münasibətlərini də qurublar, yaşayırlar da. Ama o ağılsızlar ki var, kalıplar, o inanırlar evvelki fikirlere. Onlar yavaş yavaş, istər onların liderleri, necə o deyirik ki, yavaş yavaş itib gedirlər siyasətdə. O da, onlar da yavaş yavaş reallıqla məcbur olub qoşulacaqlar. Və növbəti nesillər, gəlin tarixə baxaq da, Sovet İttifaqı ilə məsələn Almanya arasında 2-ci Dünya müharibəsində nə boyda itkilər oldu. Amma bu günləri fikir verirsiniz. Ne kadar vaxt geçib Almanya ile Rusya arasında münasibetler deyirdim ki, daha da müsbətdir, neyin ki, başka Avropa ülkeleri hansılar ki, ittifakda olublar Sovet İttifaqı ile. Yani insanlar elədir ki, vaxt geçenden sonra o barış meseleleri... Zaman meselesi. Bəli, zaman önemli. Var ve burada tepki olmalıdır. Elbette ki, Türkiye'nin, Azerbaycan'ın tepkisi olması. Mən inanıram ki, gelecekte bu meseleler hamısı çözüləcək. Madem, son hadiselerden biridir. Paşinyan Türkiye'ye davet olunması, nesel yeni bir değişikliği sürətləndirə bilər mi daha doğrusu? Bu onun göstəricisidir ki, ortalıqda olan Türkiye-Ermənistan münasibətinin bərpası ilə gedən prosesdə müsbət istiqamətdə inkişaf edir. Və bir məqam mən burada toxunmaq istəyirəm, bunu hər dəfə biz vurğulamalıyıq ki, bu günləri Ermənistanla Türkiyənin münasibətlərin bərpası bir mənalı olaraq Azərbaycanla razılaşdırılıb və Azərbaycanla koordinasiya olur. Ona görə ki, vaxtilə belə bir cəhdlər olmuşdu, Qərb bunu eləyirdi, amma Türkiyə Azərbaycan şərt qoymuşdu ki, o zamana qədər ki, Ermənistan Azərbaycan torpaqlarına azad olmayacaq, ona qədər heç bir bərpadan söhbət gedə bilməz. Amma bu günlə bu proseslər həll olunub, ona görə bu məsələlər də bizim üçün müsbətdir. Mən izah elədim nə üçün. Ve prosesler onu gösterir ki, Türkiye'de, Antalya'da olan foruma dəvət alıp orada iştirak olunması. Sonra biz bilirik ki, artık Türkiye'nin xüsusi nümayəndəsinin, Ermənistan xüsusi nümayəndəsinin artık görüşleri de keçirilib. Ve bu görüşler de müsbət siqnallar verir bize. Düzgün, yaxşı istiqamətdə gedir. Mən hesab edirəm ki, Türkiye'nin bu münasibətlər yaxşılarsa, gələcəkdə Türkiye'nin təsiri altında, Ermənistan da məhz o Cənubi Qafqazda irəli sürdüyümüz çox gözəl platforma var. 3+3, baxın görün, böyük dövlətlər Türkiyə, Rusiya, İran,
Səmmi deyək də, bir çox hallarda onların mövqələri fərqli olub Cənubi Qafqazda. Amma artıq onlar da öz mövqələrini birləşiblər ki, gəlin bu Cənubi Qafqazda böyük bir iqtisadi layihələr həyata keçirdək ki, gələcək sülh üçün bir zəmin yaransın. Baxın görün dünyada hansı proseslər gedir, Ukrayna ətrafında nə proseslər gedir, başqa yerlərdə nələr olur. Amma bizdə Cənubi Qafqazda məhz Türkiyənin, Azərbaycanın irəli sürdüyü bu təklifin əsasında sülh meyilli proseslər gedir və biz bunun üçün çalışmalıyıq. Ona görə Ermənistan o proseslərin içində fəal iştirak eləmək üçün Türkiyənin təsiri, təzyiqi çox vacibdir. Və həm də düşünürəm ki, burada Brüsseldə olduğu kimi necə deyərlər, yəni müştərək olmayan, yəni vasitəsiz görüşlərin təşkilində də mühüm rol oynaya bilər. Əlbəttə ki. Orada Paşinyanın ölkə başçısı Təyyibədə görüşmüş. Yəni istərsəm səfər alınarsa Türkiyədə də artıq birbaşa təmaslar. O, bəli, mən razıyam sizinlə. Bu prosesdə düzgün istiqamətdə gedəcəksə, əlbəttə ki, müəyyən mərhələdə Türkiyədə Azərbaycan prezidentinin və Ermənistan baş nazirinin görüşünü təşkil edib. Əgər Ermənistan konstruktiv mövqe tutsa, bu sülh proseslərinə dəstək eləsə, bu düşmançılıqdan, uzun illər irəli sürdüyü düşmançılıqdan... Birbaşa təmaslan yaranır. Bəli, uzaqlaşsa, biz Azərbaycan müharibəni bitəndən sonra nə təklif sürdü? Azərbaycan dedi ki, sülh müqaviləsi bağlayaq da. Sərhədlərimizi açaq, bir-birimizə investisiyalar olsun, kommunikasiyalar açaq. Bundan yaxşı nə ola bilər? Bu proseslərə Ermənistan qoşulsa, biz də başa düşürük ki, Ermənistanın da üstündə təzyiqlər var. Başqa dövlətlər var. Diaspora açıq aydın günləri bu proseslərə getməyinə maneçilik törədir. Diaspora nə var? Olan pulları var. Onlar oturublar Los Angeles'in gözəl ballarında, yəni Paris restoranlarında. O puldan göndərilə qırılan o erməni də axı. O bayraqların altına düşən sizsiz. Siz düşünün. Ay ermənilər. Orada yaşayan erməni. Siz gələcəyinizi düşünün. Siz nə gündəsiniz? Nə olacaq? Necə olacaq? Siz üçün bugün nə imkanlar açılır? Baxın görün Qarabağa götürdü. 30 il Qarabağı almışdınız. Nə gündə yaşayırdınız? Nə əldə elədiniz orada? Bir il keçib Azərbaycan azad edib torpaqları, nə qədər orada tikinti işləri gedir, nə qədər biz nailiyyətləri artıq əldə eləmişik. İndi təsəvvür edin ki, 5 ildən sonra ora necə olacaq? Siz də bundan bəhrələnə bilərsiniz axı. Bütün bu nailiyyətlərdən Qarabağda yaşayan ermənilər də bəhrələnə bilər. Bizim siyasətimiz də ondan ibarətdir. Biz sizə düşman kimi baxmırıq. Biz sizə vaxtı ilə düzgün qərarlar verməmiş bizim vətəndaşlar kimi baxırıq da, belə təsəvvür edək də. Yəni sizə işıq yolu açırıq, yol açırıq. Azərbaycan tərkibində yaşayasınız, Cənubi Qafqaz inkişaf eləsin. Biz burada nə qədər bu 30 il ərzində nə qədər bizim insanlarımız hər iki tərəfdən həyatlarını itirdi, nə qədər bizim iqtisadi resurslarımız batırdı bu mənasız silahlanmağa. Amma bu resurslar iqtisadiyyatın inkişafına, turizmin, məsəl üçün başqa sahələrə olsaydı, Cənubi Qafqaz bugündən inkişaf eləmiş ölkə idi və hər bir iki xalq, istər Azərbaycan, istər erməni xalqı da bundan bəhrələnmiş olardı axı. Bax, bugün bu perspektivlər var və bunu da təkidlə Türkiyə, Azərbaycan tələb eləyir. Əgər Paşinyan özündə güc tapsa bunu həyata keçirməyə, biz onu dəstəkləyirik. Türkiyədə dəstəkləyir, Azərbaycan dəstəkləyir. Bax, bu proseslərə iştirak eləmir. O, tarix boyu erməni xalqının qarşısında qəhrəman olacaq. Ona görə ki, bu vaxta qədər onların liderləri ancaq və ancaq Ermənistanı o düşmançılığa gətirib çıxardı və nəticə etibarilə Ermənistan nə əldə elədi? Heç nə əldə eləmədi. Aydın. Buradan təşəkkür edirəm. Olduqca maraqlı və məzmunlu bir müzakirə alındı. Sağ olun. Sağ olun. Hörmətli tamaşaçılar, bizim yayımımız başa çatır. Xatırladım ki, qonağım politoloq Murad Sadəddinov idi. Sağ olun, salamat qalın.